Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində. Xırdalanda Grand Marta çox yaxın bir məsafədə. Yeni tikili 4 mərtəbəli binadır. Mənzilimiz 3-cü mərtəbədə yerləşir. Qonaq otağından təqdimata başladıq. Belə geniş qonaq otağı mövcuddur. Mənzilimiz kupçalıdır. İpoteka yararlıdır. Kupça əldədir. Qeydiyyatda heç kim yoxdur. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Qiyməti salam bölməsində qeyd edəcəyik. Qanuni 2 otaqlı bir mənzildir. Bura mənzilimizin mətbəx hissəsidir. Mətbəx mebeli qurulu şəkildədir. Bütün avadanlıqlar var alıb yaşamaq üçün də, kirayə vermək üçün də. Burada mənzilimizin sanitar qovşağıdır. Tam təchizatlıdır. Bütün aksesuarlar qurulu şəkildədir, dediyim kimi. Mənzilimizin giriş hissəsidir. Giriş dolabı yığılıb. Bura isə mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi yataq dəstəsi rahatlıqla yerləşib. Burada isə mənzilin eyvanıdır. Mənzildə istilik sistemi kombidir. Kombi aparatı eyvanda qurulub. Binanın qabağı belə açıqlıqdır. Kupça əldə dediyim kimi dövlət ipotekasına yararlıdır. Bu sahə 65 kvadratdır. Ətraflı mənzil haqqında məlumat almaq üçün bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Videonu bəyənirlərinizi yazın. Satışda mənzil mümkününüz varsa bizlərə müraciət edin. Satışdan qısa bir müddətdə yardımcı olaq. Bu günlük bu qədər. Sağ olun. Yeni çəkilişlərdə görüşənə qədər.